Araşdırmalar göstərir ki, məişətdə elektrik və qaz təsərrüfatlarında olan nasazlıqlar, habelə ehtiyatsızlıq və nəzarətsizlik yanğın və partlayış hadisələrinin əsas səbəblərindəndir. Odur ki, elektrik və qaz təsərrüfatı daim saz vəziyyətdə saxlanılmalı, elektrik xətləri və uzadıcılar həddindən artıq yüklənməməli, elektrik və qaz cihazlarında nasazlıq yarandıqda onların yoxlanılması və təmiri yalnız mütəxəssisə həvalə edilməli, qeyri-standart elektrik və qaz cihazlarından istifadə edilməməli, cihazlar istismar qaydalarına uyğun tətbiq edilməli, elektrik və qaz cihazları uşaqlar tərəfindən istifadə edilməməli, daim nəzarətdə saxlanılmalıdır. Mənzili tərk edərkən elektrik və qaz cihazları işlək vəziyyətdə qoyulmamalıdır. Bundan əlavə, mənzilə daxil olarkən qaz sızmasının baş vermədiyinə əmin olmadan işıq yandırmayın, elektrik və qaz cihazlarını işə salmayın, açıq oddan istifadə etməyin. Qaz iyi hiss etdikdə isə dərhal qapı və pəncərəni açın. Evə qazın girişini bağlayın və qəza xidmətinə xəbər verin. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin. Mənzilin ilkin ödənişini toplamaqda çətinlik çəkirsən? Toplama, çıx. Biraz da. Biraz da. Cəmi 9612 manat ilkin ödənişlə Kristaldan tam təmirli mənzil ala bilərsən. Əlaqə ulduz 1544 kristal.az. Təmirə pulun getməsin. Hazır təmirli mənzil daxili kreditlə Park Yasamalda səni gözləyir. Park Yasamalda 15%-dən başlayan ilkin ödənişlə mənzil əldə et. 42 və 55 kvadrat metr 2 otaq tam təmirli mənzilləri soruşanlara şad xəbər. Kompleks həyat, möhtəşəm həyət, optimal planlama, Avropa brendləri ilə tam təmirli təhvil, limitli sayda satışa çıxan bu mənzilləri nağd və ya ipoteka ilə əldə et. Xəyalındakı mənzil üçün indi zəng et. Əlaqə ulduz 1544 kristal.az. Sibrizdə qış aksiyası davam edir. 31 yanvaradək 15% ilkin ödəniş ödəməklə 10 illik ipoteka imkanı ilə mənzillər əldə edə bilərsiniz. Təmirli və ya təmirsiz. Seçim sizindir. Bu aksiyada mənzil alanlar ƏDV geri aldan qazandığı məbləği 2 qat əldə edəcəklər. Ətraflı məlumat üçün 840 nömrəsinə zəng edin. Neçə otaqlı mənzil axtarırsan? Fərqi yoxdur. Park Yasamal sənə istənilən otaq sayında mənzil təklif edir. Hazırda Park Yasamalda 2, 3, 4 otaqlı mənzillər satışdadır. Park Yasamalda mənzillərin sahəsi isə 40 kvadrat metrdən başlayır. Ulduz 1544-ə zəng et, istəklərini bildir və ətraflı məlumat al. Kristal.az. Teraflu zərbə kimi işləyir, amma isti qucaq kimi hiss olunur. 8 simptom üçün güclü rahatlıq. Rahatlığın gücü simptomların ilk günündən. London üslubunda Chapman Taylor dizaynı ilə yaradılan Imperial Residence. Nizami metrosunun yanında 6 hektar qapalı ərazi, yaşıllıqla zəngin həyət, yüksək tavanlar, səs keçirməyən divarlar, mühafizə və video müşahidə ilə tam təhlükəsiz yaşam. 30% ilkin ödənişlə 36 ayadək faizsiz kredit. Imperial Residence. Bakının qəlbində möhtəşəm həyat başlayır. Təmirə pulun getməsin. Hazır təmirli mənzil daxili kreditlə Park Yasamalda səni gözləyir. Metak. Qışı da yay kimi yaşa. Evin olsun istəmirdin? İstəyəndə olur. Kristalın Park Yasamal layihəsində 15%-dən başlayan ilkin ödənişlə yaşayışa hazır mənzil sənin ola bilər. Ətraflı məlumat ulduz 1544 kristal.az. 16300 manat ilkin ödənişlə Biləcəri yaşayış kompleksində 2 otaqlı studiya mənzilin olsun. Evin olsun istəmirdin? İstəyəndə olur. Kristalın Park Yasamal layihəsində 15%-dən başlayan ilkin ödənişlə yaşayışa hazır mənzil sənin ola bilər. Üstəlik 30% ilkin ödənişlə 36 ayadək daxili kredit imkanı da var. İstəsən əşyalı mənzillərdən, istəsən yalnız tam təmirli mənzillərdən seçə bilərsən. Unutma, istəyəndə olur. Ətraflı məlumat Ulduz 1544 kristal.az. Teraflu zərbə kimi işləyir, amma isti qucaq kimi hiss olunur. 8 simptom üçün güclü rahatlıq, rahatlığın gücü, simptomların ilk günündən. Park Yasamalda 15%-dən başlayan ilkin ödənişlə mənzil əldə et. 42 və 55 kvadrat metr 2 otaq tam təmirli mənzilləri soruşanlara şad xəbər. Kompleks həyat, möhtəşəm həyət, optimal planlama, Avropa brendləri ilə tam təmirli təhvil, limitli sayda satışa çıxan bu mənzilləri nağd və ya ipoteka ilə əldə et. Xəyalındakı mənzil üçün indi zəng et. Əlaqə Ulduz 1544 kristal.az. 16.300 manat ilkin ödənişlə Biləcəri yaşayış kompleksində 2 otaqlı studiya mənzilin olsun. Metak. Qışı da yay kimi yaşa. Mənzilin ilkin ödənişini toplamaqda çətinlik çəkirsən? Toplama, çıx. Biraz da. Biraz da. Cəmi 9612 manat ilkin ödənişlə Kristaldan tam təmirli mənzil ala bilərsən. Əlaqə Ulduz 1544 kristal.az. Gündəlik qiyməti 16 manata ev olar. Yeni Sumqayıtda olar. Yaxınlaşdım ki, yoldaşıma utmuşam. Deyim, nə olub, nə olub, deyirəm, utmuşam. Nə utmuşam? Deyirəm, 50 min manat. Mən Xanzanov Ələddin Həsənova oğlum, Masallı rayonu Saçlacan sakini. 59 yaşım var, ailəliyəm. Özüm də qaynaqçı kimi fəaliyyət göstərirəm. Mən gənc yaşlarımla lotereya oynayıram. Elə oldu ki, günlərin bir günü utdum. Özümə fikrim vardı, Niva maşını, onu da aldım. Hasta vaxtlarımda balıq ovuna, ova getmək üçün. Qızımın xəyallarını da gerçəkləşdirdim. Ona da maşın aldım. 4+4-də jackpot 1 milyonu keçib. Mən də qalib olmaq istəyərdim. Amma şansını sına, sən də qalib ol. Şəhərin müasir mərkəzində premium yaşayış kompleksi. Status artıq ilk baxışdan hiss olunur. Hər kvadrat metri düşünülmüş rahat mənzillər. Raffle Edition. Sabitliyi, zərifliyi və sakitliyi seçənlər üçün. Sibrizdə qış aksiyası davam edir. 31 yanvaradək 15% ilkin ödəniş ödəməklə 10 illik ipoteka imkanı ilə mənzillər əldə edə bilərsiniz. Təmirli və ya təmirsiz. Seçim sizindir. Bu aksiyada mənzil alanlar ədəbə geri aldan qazandığı məbləği 2 qat əldə edəcəklər. Ətraflı məlumat üçün 840 nömrəsinə zəng edin. ABB ilə krediti elə olduğunuz yerdən tam onlayn əldə edəcəksiniz. İllik 10,9%-dən başlayan nağd krediti bank filiallarına getmədən ABB Mobile tətbiqindən və ya nağdkredit.az saytından güzəştli şərtlərlə sifariş edin. Məbləği isə ABB kartınıza köçürüb istifadə edin. Şəhərin müasir mərkəzində premium yaşayış kompleksi. Status artıq ilk baxışdan hiss olunur. Hər kvadrat metri düşünülmüş rahat mənzillər. Raffle Edition. Sabitliyi, zərifliyi və sakitliyi seçənlər üçün. 2026 hədiyyəli gəlir. ABB-nin şanslı 2026 lotereyasına qoşulun. 15 noyabr 2025-ci ildən 15 yanvar 2026-cı ilə qədər hər 20 manat ödənişdə bir şans qazanın. Bu lotereyada avtomobil qazanmaq fürsətiniz var. Bundan başqa 15 ədəd telefon, 15 ədəd notebook, 15 ədəd qulaqlıq, 15 ədəd ağıllı saat, 15 ədəd səyahət kartı və faydalı cashbacklər. Şansları necə qazanırsınız? ABB Mobile'dakı lotereya bölməsində aktiv etə klikləyin, lotereyaya qoşulun. Əlavə olaraq yeni ABB məhsulları əldə etmək sizə daha çox şans qazandıracaq. Nağd kredit və ya kredit kartı əldə etsəz 100 şans, əmanət hesabı açsaz 100 şans, yeni debet kartı sifariş etsəz 20 şans əldə edəcəksiniz. Şansınızı artırın. 2026-nın şanslısı siz olun. London üslubunda Chapman Taylor dizaynı ilə yaradılan Imperial Residence, Nizami metrosunun yanında 6 hektar qapalı ərazi, Yaşıllıqla zəngin həyət, yüksək tavanlar, səs keçirməyən divarlar, mühafizə və video müşahidə ilə tam təhlükəsiz yaşam. 30% ilkin ödənişlə 36 ayadək faizsiz kredit. Imperial Residence. Bakının qəlbində möhtəşəm həyat başlayır. Gündəlik qiyməti 16 manata ev olar, yeni Sumqayıtda olar. Metak. Qışı da yay kimi yaşa. Evin olsun istəmirdin, istəyəndə olur. Kristalın Biləcəri kompleksində cəmi 16.300 manat ilkin ödənişlə tam təmirli 46 kvadrat 2 otaq studiya mənzil sənin ola bilər. Ətraflı Ulduz 1544 kristal.az. Tikintisi davam edən Biləcəri yaşayış kompleksində mənzilin olsun. İndial dəyəri yüksələndə qazan, çox soruşulan və böyük maraqla gözlənilən 36 ayadək faizsiz və komissiyasız daxili kredit imkanı yenidən Kristalda. Özü də City Garden Nərimanovda. Dəyəri sürətlə artan mega yaşayış kompleksində müxtəlif sahədə və otaq sayında premium mənzil seçimləri sizi gözləyir. Nərimanovda faizsiz daxili kreditlə mənzil sahibi olmağa tələsin. Yeni bir başlanğıc üçün bu fürsəti qaçırma. Ətraflı Ulduz 1544 kristal.az. Teraflu zərbə kimi işləyir, amma isti qucaq kimi hiss olunur. 8 simptom üçün güclü rahatlıq. Rahatlığın gücü. Simptomların ilk günündən. Tikintisi davam edən Biləcəri yaşayış kompleksində mənzilin olsun. İndial dəyəri yüksələndə qazan. Metak. Qışı da yay kimi yaşa. Çox soruşulan və böyük maraqla gözlənilən 36 ayadək faizsiz və komissiyasız daxili kredit imkanı yenidən Kristalda. Özü də City Garden Nərimanovda. Yeni bir başlanğıc üçün bu fürsəti qaçırma. Ətraflı Ulduz 1544 16.300 manat ilkin ödənişlə Biləcəri yaşayış kompleksində 2 otaqlı studiya mənzilin olsun. Teraflu zərbə kimi işləyir, amma isti qucaq kimi hiss olunur. 8 simptom üçün güclü rahatlıq. Rahatlığın gücü. Simptomların ilk günündən. Hər kəsə salam. Mən hazırda Nərimanov rayonundayam və sizi özəl bir mənzillə tanış edəcəm. Mənzil ümumilikdə 106 kvadratdır. Döşəmədən tavana qədər ucalan panoram pəncərələr və layihəyə açılan mənzərə. Mənzildə 2 yataq otağı var və onların hər biri həm funksionaldır, həm də zövqlə dizayn və təmir olunub. Bu tam təmirli mənzili gördüyünüz təmirlə bu gün də almaq mümkündür. Yəni satışda var. Eyni zamanda tikintisi davam edən binalardan da almaq mümkündür. Hündür tavan, mərkəzi istilik sistemi, ağıllı ev texnologiyası, tam təmirli və yaşayışa hazır interyer. Burada hər detal incəliklə düşünülüb. City Garden Nərimanovda mənzillər elə dizayn olunub ki, hol və eyvana az, otaqlara isə daha çox yer ayrılıb. Bakının əhəmiyyətli və nüfuzlu nöqtələrindən birində həm yaşamaq, həm də investisiyanızın dəyərlənməsini istəyirsinizsə, onda bu mənzil sizi gözləyir. Ətraflı məlumat üçün Ulduz 1544-ə zəng et və ya layihədə yerləşən satış mərkəzinə gəl. Teraflu zərbə kimi işləyir, amma isti qucaq kimi hiss olunur. 8 simptom üçün güclü rahatlıq. Rahatlığın gücü. Simptomların ilk günündən. London üslubunda Chapman Taylor dizaynı ilə yaradılan Imperial Residence. Nizami metrosunun yanında 6 hektar qapalı ərazi, yaşıllıqla zəngin həyət, yüksək tavanlar, səs keçirməyən divarlar, mühafizə və video müşahidə ilə tam təhlükəsiz yaşam. 30% ilkin ödənişlə 36 ayadək faizsiz kredit. Imperial Residence. Bakının qəlbində möhtəşəm həyat başlayır. 16.300 manat ilkin ödənişlə Biləcəri yaşayış kompleksində 2 otaqlı studiya mənzilin olsun. Metak. Qışı da yay kimi yaşa. Otrivin səni yuxu qısqanclığından xilas edəcək. Cəmi 2 püskürtmə ilə. Otrivin və nəfəs alın. Hər kəsə salam. Bugün sizə Kristalda sakinlər üçün yaradılmış geniş və funksional həyət konseptindən danışacağam. Ailənizlə dincəlmək üçün uzağa getməyə ehtiyac yoxdur. Burada sizi ailəvi istirahət zonaları, piknik məntəqələri, açıq hava kinoteatrı və attraksiyonlar gözləyir. Təbii yaşıllıqlarla yanaşı dekorativ hovuzlar və fəvvarələr həyətə xüsusi estetika və atmosfer qatır. İdman sevənlər üçün də ideal şərait yaradılır. Çox insan idman etmək üçün evdən uzaq əraziyə gedir və bu da kifayət qədər zaman itkisidir. İndi isə buna ehtiyac yoxdur. Qaçış, yürüyüş, velosiped zolaqları, açıq hava fitness sahələri, həmçinin basketbol, futbol meydançaları bir neçə addımlığınızda yerləşir. Yəni günə enerjili başlamaq üçün sadəcə həyətə düşmək kifayətdir. Bütün bu imkanlar sayəsində artıq idman, istirahət, alış-veriş üçün şəhər tıxacına düşməyə və uzağa getməyə ehtiyac yoxdur. Ətraflı məlumat üçün Ulduz 1544-ə zəng edin və ya istədiyiniz satış ofisinə yaxınlaşın. 16.300 manat ilkin ödənişlə Biləcəri yaşayış kompleksində 2 otaqlı studiya mənzilin olsun. Metak. Qışı da yay kimi yaşa. Çox soruşulan və böyük maraqla gözlənilən 36 ayadək faizsiz və komissiyasız daxili kredit imkanı yenidən Kristalda. Özü də City Garden Nərimanovda. Yeni bir başlanğıc üçün bu fürsəti qaçırma. Ətraflı Ulduz 1544. Park Yasamalda 2 otaq studiyadan 4 otaqlıya qədər mənzillər. Çox soruşulan və böyük maraqla gözlənilən 36 ayadək faizsiz və komissiyasız daxili kredit imkanı yenidən Kristalda. Özü də City Garden Nərimanovda. Dəyəri sürətlə artan mega yaşayış kompleksində müxtəlif sahədə və otaq sayında premium mənzil seçimləri sizi gözləyir. Nərimanovda faizsiz daxili kreditlə mənzil sahibi olmağa tələsin. Yeni bir başlanğıc üçün bu fürsəti qaçırma. Ətraflı Ulduz 1544 kristal.az. Şəhərin müasir mərkəzində premium yaşayış kompleksi. Status artıq ilk baxışdan hiss olunur. Hər kvadrat metri düşünülmüş rahat mənzillər. Raffle Edition. Sabitliyi, zərifliyi və sakitliyi seçənlər üçün. Park Yasamalda 15%-dən başlayan ilkin ödənişlə mənzil əldə et. 42 və 55 kvadrat metr 2 otaq tam təmirli mənzilləri soruşanlara şad xəbər. Kompleks həyat, möhtəşəm həyət, optimal planlama, Avropa brendləri ilə tam təmirli təhvil, limitli sayda satışa çıxan bu mənzilləri nağd və ya ipoteka ilə əldə et. Xəyalındakı mənzil üçün indi zəng et. Əlaqə Ulduz 1544 kristal.az. Park Yasamalda 2 otaq studiyadan 4 otaqlıya qədər mənzillər. Metak. Qışı da yay kimi yaşa. Evin olsun istəmirdin? İstəyəndə olur. Kristalın Biləcəri kompleksində cəmi 16.300 manat ilkin ödənişlə tam təmirli 46 kvadrat 2 otaq studiya mənzil sənin ola bilər. Ətraflı Ulduz 1544 kristal.az. Tikintisi davam edən Biləcəri yaşayış kompleksində mənzilin olsun. İndial dəyəri yüksələndə qazan. Çox soruşulan və böyük maraqla gözlənilən 36 ayadək faizsiz və komissiyasız daxili kredit imkanı yenidən Kristalda. Özü də City Garden Nərimanovda. Dəyəri sürətlə artan mega yaşayış kompleksində müxtəlif sahədə və otaq sayında premium mənzil seçimləri sizi gözləyir. Nərimanovda faizsiz daxili kreditlə mənzil sahibi olmağa tələsin. Yeni bir başlanğıc üçün bu fürsəti qaçırma. Ətraflı Ulduz 1544 kristal.az. Teraflu zərbə kimi işləyir, amma isti qucaq kimi hiss olunur. 8 simptom üçün güclü rahatlıq, rahatlığın gücü, simptomların ilk günündən. Bugün sizi Nərimanovda, müasir mega yaşayış kompleksində bir tam təmirli mənzillə tanış edəcəm. Hər kəsə salam, mən hazırda Nərimanov rayonundayam və sizi özəl bir mənzillə tanış edəcəm. Kompleks Bakı şəhərinin mühüm nəqliyyat və biznes qovşaqlarından birində, Nərimanov metrosuna, əsas ticarət və əyləncə mərkəzlərinə çox yaxın ərazidə yerləşir. Müasir memarlıq üslubu, fasadda keyfiyyətli qranit, tam avtomobilsiz də yaşıl həyət. Oyun meydançası, sakit istirahət zonaları, velosiped və qaçış zolaqları sakinlərin xidmətindədir. Avtomobiliniz üçün parkinq problemi yaşamayacaqsınız. Burada hər mənzil üçün 1-2 avtomobillik şəxsi yer var. Bakının əhəmiyyətli və nüfuzlu nöqtələrindən birində həm yaşamaq, həm də investisiyanızın dəyərlənməsini istəyirsinizsə, onda bu mənzil sizi gözləyir. Ətraflı məlumat üçün ulduz 1544-ə zəng et və ya layihədə yerləşən satış mərkəzinə gəl. Tikintisi davam edən Biləcəri yaşayış kompleksində mənzilin olsun. İndial dəyəri yüksələndə qazan. Metak. Qışı da yay kimi yaşa. Mənzilin ilkin ödənişini toplamaqda çətinlik çəkirsən? Toplama, çıx. Biraz da. Biraz da. Cəmi 9612 manat ilkin ödənişlə Kristaldan tam təmirli mənzil ala bilərsən. Əlaqə ulduz 1544 kristal.az. Yeni ili öz evində qarşıla. City Garden Nərimanovda 36 ay faizsiz daxili kreditlə mənzil sahibi ol. Mənzilin ilkin ödənişini toplamaqda çətinlik çəkirsən? Toplama, çıx. Biraz da. Biraz da. Bəli, cəmi 9612 manat ilkin ödənişlə Kristaldan tam təmirli mənzil ala bilərsən. Yeni Sumqayıt yaşayış kompleksində istədiyin otaq sayı və istədiyin sahəli mənzil seçimləri üçün satış ofisimizə yaxınlaş. Əlaqə ulduz 1544 kristal.az. ABB ilə krediti elə olduğunuz yerdən tam onlayn əldə edəcəksiniz. İllik 10,9%-dən başlayan nağd krediti bank filiallarına getmədən ABB Mobile tətbiqindən və ya nağdkredit.az saytından güzəştli şərtlərlə sifariş edin. Məbləği isə ABB kartınıza köçürüb istifadə edin. Sibrizdə qış aksiyası davam edir. 31 yanvara dək 15% ilkin ödəniş ödəməklə 10 illik ipoteka imkanı ilə mənzillər əldə edə bilərsiniz. Təmirli və ya təmirsiz. Seçim sizindir. Bu aksiyada mənzil alanlar ƏDV geri aldan qazandığı məbləği 2 qat əldə edəcəklər. Ətraflı məlumat üçün 840 nömrəsinə zəng edin. London üslubunda Chapman Taylor dizaynı ilə yaradılan Imperial Residence. Nizami metrosunun yanında 6 hektar qapalı ərazi, yaşıllıqla zəngin həyət, yüksək tavanlar, səs keçirməyən divarlar, mühafizə və video müşahidə ilə tam təhlükəsiz yaşam. 30% ilkin ödənişlə 36 aya dək faizsiz kredit. Imperial Residence. Bakının qəlbində möhtəşəm həyat başlayır. Yeni ili öz evində qarşıla. City Garden Nərimanovda 36 ay faizsiz daxili kreditlə mənzil sahibi ol. Metak. Qışı da yay kimi yaşa. Evin olsun istəmirdin? İstəyəndə olur. Kristalın Park Yasamal layihəsində 15%-dən başlayan ilkin ödənişlə yaşayışa hazır mənzil sənin ola bilər. Ətraflı məlumat ulduz 1544 kristal.az. Öz mənzilin olsun. Həm tikintisi davam edən, həm də hazır mənzillər daxili kreditlə Park Yasamalda. Park Yasamalda 15%-dən başlayan ilkin ödənişlə mənzil əldə et. 42 və 55 kvadrat metr 2 otaq tam təmirli mənzilləri soruşanlara şad xəbər. Kompleks həyat, möhtəşəm həyət, optimal planlama, Avropa brendləri ilə tam təmirli təhvil, limitli sayda satışa çıxan bu mənzilləri nağd və ya ipoteka ilə əldə et. Xəyalındakı mənzil üçün indi zəng et. Əlaqə ulduz 1544 kristal.az. Hazırda olduğumuz bu yaşayış kompleksində sizi həm estetik, həm də keyfiyyət baxımından fərqlənən pəncərə sistemləri ilə tanış edəcəm. Hər kəsə salam! Kristal binalarında istifadə olunan alüminium pəncərələr müasir memarlığın ən vacib elementlərindən biridir. Gəlin sadəcə görünüşlə deyil, həm də texniki göstəricilərinə görə digərlərindən fərqlənən bu mühəndislik nümunəsi ilə yaxından tanış olaq. Bu şüşələrin əsas üstünlüyü ondan ibarətdir ki, yayda çöldəki istiləri buraxmır, qışda isə daxildəki istiliyi qoruyur. Yəni bu pəncərələrlə kondisioner və istilik xərclərini nəzərə çarpacaq qədər azaldacaqsınız. Eyni zamanda 60% işıq keçiriciliyi sayəsində mənzil hər zaman parlaq, təbii işıqla dolu olur. Digər vacib üstünlük isə şüşələrin neytral rəng tonudur. Daha ətraflı məlumat üçün ulduz 1544-ə zəng edin və ya satış ofislərinə yaxınlaşın. Öz mənzilin olsun. Həm tikintisi davam edən, həm də hazır mənzillər daxili kreditlə Park Yasamalda. Metak. Qışı da yay kimi yaşa. Adrivin səni yuxu qısqanclığından xilas edəcək. Cəmi 2 püskürtmə ilə. Adrivin və nəfəs alın. Buna bak! Demek ki yolka ağaçları burada bitirmiş. Barney ilə maraqlı çox şey öyrənmək olar. Barney yeni biliklərə həvəsləndirir. 16.300 manat ilkin ödənişlə Biləcəri yaşayış kompleksində 2 otaqlı studiya mənzilin olsun. Metak. Qışı da yay kimi yaşa. Çox soruşulan və böyük maraqla gözlənilən 36 ayadək faizsiz və komissiyasız daxili kredit imkanı yenidən Kristalda. Özü də City Garden Nərimanovda. Yeni bir başlanğıc üçün bu fürsəti qaçırma. Ətraflı ulduz 1544. Park Yasamalda 2 otaq studiyadan 4 otaqlıya qədər mənzillər. Park Yasamalda 15%-dən başlayan ilkin ödənişlə mənzil əldə et. 42 və 55 kvadrat metr 2 otaq tam təmirli mənzilləri soruşanlara şad xəbər. Kompleks həyat, möhtəşəm həyət, optimal planlama, Avropa brendləri ilə tam təmirli təhvil, limitli sayda satışa çıxan bu mənzilləri nağd və ya ipoteka ilə əldə et. Xəyalındakı mənzil üçün indi zəng et. Əlaqə ulduz 1544 kristal.az. Şəhərin müasir mərkəzində premium yaşayış kompleksi. Status artıq ilk baxışdan hiss olunur. Hər kvadrat metri düşünülmüş rahat mənzillər. Raffle Edition. Sabitliyi, zərifliyi və sakitliyi seçənlər üçün. Bizim kostyumlarımız, köynəklərimiz fərqlidir. İtaliyanın, İngiltərənin ən keyfiyyətli parçalarından istifadə edərək bədən quruluşunuza, həyat tərzinizə və estetik zövqünüzə uyğun özəl, bespoke kostyumlar yaradırıq. Atelier Baku. Detallarda mükəmməllik. Bəşir Səfəroğlu 172 050 214 18 33. Sibrizdə qış aksiyası davam edir. 31 yanvaradək 15% ilkin ödəniş ödəməklə 10 illik ipoteka imkanı ilə mənzillər əldə edə bilərsiniz. Təmirli və ya təmirsiz. Seçim sizindir. Bu aksiyada mənzil alanlar ədəbə geri aldan qazandığı məbləği 2 qat əldə edəcəklər. Ətraflı məlumat üçün 840 nömrəsinə zəng edin. Şəhərin müasir mərkəzində premium yaşayış kompleksi. Status artıq ilk baxışdan hiss olunur. Hər kvadrat metri düşünülmüş rahat mənzillər. Raffle Edition. Sabitliyi, zərifliyi və sakitliyi seçənlər üçün. Volt Plus ilə 0 manat çatdırılma haqqını çox sevirəm. Artıq heç nəyə görə narahat olmamalıyam. Heç nəyə görə narahat olmamalıyıq? Mən keçərəm. Narahat olmayın. Xüsusi təkliflər gəlir. London üslubunda Chapman Taylor dizaynı ilə yaradılan Imperial Residence. Nizami metrosunun yanında 6 hektar qapalı ərazi, yaşıllıqla zəngin həyət. Yüksək tavanlar, səs keçirməyən divarlar, mühafizə və video müşahidə ilə tam təhlükəsiz yaşam. 30% ilkin ödənişlə 36 ayadək faizsiz kredit. Imperial Residence. Bakının qəlbində möhtəşəm həyat başlayır. Park Yasamalda 2 otaq studiyadan 4 otaqlıya qədər mənzillər. Metak. Qışı da yay kimi yaşa.